Ağdamda mənzildən küllü miqdarda oğurluq edilib. Rayonun Zəngişalı kənd sakini, Qarabağ müharibəsi qazisi Natiq Allahverdiyev rayon polis şöbəsinə müraciət edərək, ona məxsus mənzildən 37.200 manat pulunu və 15.000 manat dəyərində qızıl zinət əşyalarının oğurlandığını bildirib. Ağdam rayonu polis əməkdaşları tərəfindən müvafiq tədbirlər görülüb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Ağcabədi rayon sakinləri Tural Tağıyev, Anar Əsanov və Ehtiram İsmailoğlu saxlanılıblar. Həmin şəxslərdən oğurladıqları pulun və qızıl zinət əşyalarının bir qismi maddi sübut kimi aşkar edilərək götürülüb. Getdik evə Ağdam rayonu Zəngişalı kəndinə. O mənim qohumlarım idi. Onlar zəng elədilər Cəbra. Elə bir üçün bizim kəndimizə gəlmişdi qonaq. Mən getmədim onların elə bir üçün görüşməyə də. Oradan getdim bunların evin qarət eləməyə. Evin zirzəmisindən girdiyim pul var idi. Qızı zinədə əşyası var. Götdüm, sıxdım. Sonra neyinə sıxdım? Sonra apardım, xaçladım. Peşmansandı? Əlbəttə ki, peşman. Faktla bağlı Ağdam rayon polis şöbəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.